Değerli kanal izleyicilerimiz, hal-hazırda Masazır qəsəbəsində ikinci böyük əraz marketin arxa istiqamətində sənətimiz kupça olan, yəni ipotekaya yararlı. İpotekaya yararlı o deməkdir ki, yəni banka hazır olan müştəri müraciət eləsə bu evi əldə edə bilər. 2 mərtəbəli 4 otaqlı balaca həyətlə olan belə bir ev göstərəcəm sizlərə. Evdə yerdən kürsülüdür, balaca həyəti var, evin kombisi var, kona mebeli var. Əşyalı və əşyasız da təklif olunur. Videonun sonuna qədər izləməyi tövsiyə edərdim. Bütün məlumatı gedişatda izləyə biləcəksiniz. Kombisi burada yerləşir. Mərkəzi kanalizasiyası var. Prospekt yola çox yaxındır. Su işığı daimidir. Qazı var daimidir. Və keçib evin içində olan şərtləri göstərəcəm. Buna giriş qapısından daxil olmuşuq. Dəhlizdəyik hal-hazırda. Burada bizdə ikinci mərtəbə qalxan pləkəndi. Bunu ikinci mərtəbə videonun sonunda göstərəcəm. Evin dəhliz səsidir. Burada mətbəxtdir, burada qonaq otağıdır və burada da hamam otağımız var. Hamam otağını ilk olaraq göstərim. Aksesuarları var, tam işləyir, hər şey var. Ətrafı tam yaşayışdır. Ən əsas odur ki, Masazırda prospekt yola yaxındır. Prospekt yoluna evin arası 300-400 metrdir və bu da qonaq otağıdır. Qonaq otağını görürsünüz. Ev əşyalı da verilə bilər, əşyasız da verilə bilər. Əşyasız verilsə, evdə qalacaq kombisi və mətbəx mebeli. Əşyalı verilsə, qiyməti 50.000 manatdır. Əşyasız verilsə 46 min manatdır. Hər bir qaydasında da sənədləri var. Yəni torpağın da sənəti var, evin də sənəti var. Evdə hal-hazırda yaşayış da var. Ciddi müştəriləri narahat eləsinlər. Yəni gəlib evə baxmaq mümkündür. Evə baxandan sonra da ev yəsi tərəfindən cüzi bir endirim də olunacaq. Qonaq otağında gördüyünüz əşyalar hər biri qala bilər. Yəni bu qalmaq şərtinə qiymət 50 min manatdır. Burada biz də hamam otağına baxdıq və qonaq otağına baxdıq. Keçib evin mətbəx hissəsini göstərəcəm sizlərə. Və bu da evimizin birinci mərtəbədə sonuncu baxacağımız yer mətbəx hissəsidir. Gördüyünüz bu mətbəx mebeli qala bilər. 46 min manat istəsəz və əşyalı istəsəz tam hər bir şey qala bilər. Bazarda demək olar bu qiymətdə 2 mərtəbəli 4 otaq həyət evi yoxdur. Düzdür, həyəti balacadır. Amma belə desək, ailəsi böyük olan, külfəti böyük olan ailələrə çox əlverişli bir təklifdir. Və qalxıram ikinci mərtəbədə olan şəraiti sizlərə təqdim edəcəm. İkinci mərtəbədə də 3 ədəd yataq otağımız var. Yataq otaqları istəyirəm, göstərəm. Ən kiçiyi ilə başlayacağım. Ən kiçik yataq otağı budur. Və burada orta ölçülü yataq otağıdır. Təmiri də göz qabağındadır, səliqəli təmirindəndir. Və bizim bu hissədə də yataq otağımızdır. Yataq dəsti gördüyünüz kimi rahat şəkildə yerləşib, hər bir otağında pəncərəsi işıqlıdır. Qiyməti bir daha təkrar üçün bildirim. Əşyalı qiymət 50 min manat, əşyasız qiyməti 46 min manat. Prospekt yola yaxın ev axtaran müştərilərin nəzərinə qaçırmağına dəyməz. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.